Biz bilirik ki, cənab Əliyev qərarları tək qəbul edir. Qəti inkar edirəm. Hə? Qarabağ BMT-yə görə Azərbaycan torpağıdır, amma uzun illər erməni qüvvələrinin nəzarətində olub. Bu səbəbdən Ermənistan hər hansı şəkildə cəzalandırılıb mı? Yalnız Azərbaycan hüquq qaydalarını pozub. Hər vaxtınız xeyir. Azərbaycan nümayəndə heyəti Avropa Şurası Parlament Assambleyasına qayıda biləcəkmi? İzahlanın qonağı Azərbaycan nümayəndə heyətinin səlahiyyətlərinin məhdudlaşdırılması təşəbbüsü ilə çıxış etmiş AŞ-ın Almaniyadan olan deputatı Frank Schwab idi. Mr. Schwab, thank you very much. Cənab Schwab, proqrama qoşulduğunuz üçün sizə təşəkkür edirəm. Azərbaycandakı müzakirələrdən biri də budur ki, Yeni Avropa Şurası Parlament Assambleyası Azərbaycanın nümayəndə heyətinin səlahiyyətlərinin məhdudlaşdırılması barədə qərarı indi verdi. Səbrkəsasını daşıdıran nə oldu? You know we have rules we have. Bizim qaydalarımız var. Bizim 46 üzvümüz var. Əvvəl 47 idi, amma Rusiyanı çıxarmalı olduq. Bu üzv ölkələrin müəyyən öhdəlikləri var. Yalnız bir ölkə var ki, qaydalara əməl etmək istəmir. Həm mərhusətçilərin fəaliyyətini məhdudlaşdırır, siyasi məhbuslarla görüşməyə qoymur. Sonuncu məsələ isə o oldu ki, bizi prezident seçkilərini izləməyə qoymadılar. Bu Azərbaycanın öhdəliyi idi. Əgər biz tədbir görməsək, onda qaydaları olmayan bir quruma çevriləcəyik join us at the parliamentary assembly. Cənab Şuabi, əvvəllər Azərbaycan hökuməti kürə diplomatiyası, açpa deputatlarını pulla və bahalı hədiyyələrlərlə ələ almaqla bağlı, insan hüquqları pozuntuları ilə bağlı da ittiham olunmuşdu. Bunlar Açpa üçün daha az əhəmiyyətli məsələlər idimi? Niyə Azərbaycan yalnız indi cəzalandırıldı? The diplomacy was not the reason for such a punishment. They always uh... Sure situations where you can think about. Türü diplomatik ittihamlar zamanı da xeyli sayda məhdudiyyətlər tətbiq olundu. Sonda 20-dən çox aşpözvü qurumu tərk etməli oldu. Mən bilirəm ki, Azərbaycanda belə bir ittiham var ki, bu qərar Ermənistanla ərazi münaqişəsinə görə verilib. Amma məsələ bu deyil. Bu bizim qərar verəcəyimiz məsələ deyil. Biz insan hüquqlarının durumu ilə bağlı təşkilatıq. Bu dəfəki qərarımızın əsas səbəbi o oldu ki, Azərbaycan Parlament Assambleyası ilə əməkdaşlıq etmədi. Seçkini müşahidə etmək üçün dəvət göndərmədi və bizi siyasi məhbuslarla görüşə buraxmadı. Qaydamız çox sadədir. Ölkələr açba nümayəndələrini ölkəyə buraxmalı idilər. Əgər buraxmasan, indiki vəziyyət yaranır. Ashpa da ki Azərbaycan nümayəndə heyətinin mövqeyi bundan ibarətdir ki, Azərbaycan dəvətnaməni keçən payız Azərbaycan nə lehinə Qarabağ Ermənləri ilə bağlı çıxarılmış qətnamələrə görə göndərməyib. So you know the... Um Parliamentary Assembly of the Council of Europe. Osbu həmişə BMT qərarlarına istinad edir. BMT qərarına görə isə Qarabağ, o cümlədən Dağlıq Qarabağ Azərbaycan ərazisidir. Bunu heç kim sorğul안mır. Amma nə edirsən et, güc tətbiq etməməlisən. Bütün dövlətlər bir-biri ilə sülh şəraitində rəftar etməlidilər. Birdə əsas məsələ AŞB öhdəliklərinə əməl etməkdir. Bizim bu barədə başqa özdövlətlərlə, məsələn, Türkiyə ilə də müzakirələrimiz olur. Bu günə qədər aydın olan odur ki, cəmi bir ölkə var ki, bizi seçkini müşahidə etməyə dəvət etmir. Bu da Rusiya amma başqa səbəblərdən Rusiya artıq bizim qurumun üzvü deyil. Ölkələr Aşqabanı dəvət etməlidilər ki, biz onları tənqid edə bilək. Yalnız Azərbaycan Aşqabaq qaydalarını pozur. Mr. Shovave, you mentioned, janab Shovave, siz Rusiyanı qeyd etdiniz. Rusiya Ukraynaya hücum eləyəndə ABŞ Rusiyanı cəzalandırdı. Sizin də dediyiniz kimi, Qarabağ BMT-yə görə Azərbaycan torpağıdır, amma uzun illər Erməni qüvvələrinin nəzarətində olub. Bu səbəbdən Ermənistan hər hansı şəkildə cəzalandırılıb mı? Because having a control on Azerbaijani territory. You know when an organization of Həm Azərbaycan, həm də Ermənistan xüsusi monitorinq altında olan ölkələrdir. Ermənistana da bizim çoxlu tövsiyələrimiz var. Ermənistanda bir növ demokratik quruluşdu. Rusya Aşpada məs ixtilala görə cəzalandırılmışdı. Sizcə bu baxımdan Rusiya və Ermənistan müqayisə olunub bilməzmi? No, that cannot be compared because when when Armenia conquered Azerbaijani territory, it was not recognized by the UN. When it was recognized by the UN, I was not there. Do you think Armenia shouldn't have been control on the Azerbaijani territory? you can discuss is if this was right but this has happened many times agreement has been reached with both states that you will solve the discussion by peaceful means i think armenia did not act wisely in the negotiations but i say that the land dispute should not be solved by force but i say again aspar never doubted that carabakh is a part of azerbaijan's territory in europe with united states the antics of you cannot solve this problem Do you think Mr. Schwabe is this only Azerbaijan's responsibility? Cənab Schwabe, sizə bu yalnız Azərbaycanın məsuliyyətidirmi ki, ermənilər Qarabağı tərk etməli oldular? Bəs uzun illər separatçı rejimi dəstəkləyən Ermənistanın 44 günlük müharibədən sonra Azərbaycan hökuməti ilə heç bir danışıqlara getməyən keçmiş separatçı rejim liderlərinin ya da Ermənistanla heç nə olmamış kimi davranan Qərb güclərinin bunda məsuliyyəti varmı? Or is it only Azerbaijan's uh, uh, kind of responsibility? there there are a lot of responsibilities. Elbette, Çiçöl arasındakı ərazi münaqişəsində görə bir neçə başqa ölkənin də məsuliyyəti var. There governments in in Armenia as well. Deməli, de, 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 de. əgər Ermənistana da hər hansı bir formada müraciət olunmalıdır, yoxsa yox? And for reference or experience regarding If you ask me what were Amina can cooperate. Bizim müraciətlərimiz olur Ermənistana. Məsələn, hazırda minalardan təmizlənməklə bağlı var. Amma yenə deyirəm, bizim təşkilatımız insan hüquqları təşkilatıdır. Ərazi münaqişəsi üzrə qurum deyil. Heç Ermənistan da bizim qatnamələrimizdən razı deyil, çünki biz həmişə BMT sənədlərinə əsas götürürük və deyirik ki, Qarabağ Azərbaycan ərazisidir. Qarabağ məqonu Qarabağ ə əsopada Azərbaycan. Schwabe, uh, Prezident İlham Əliyev bildirmişdi ki, Azərbaycan nümayəndə heyətinin əsopadakı hüquqları bərpo olunmasa, Azərbaycan Avropa Şurası və Avropa İnsan Haqqları Məhkəməsində iştiraki məsələsinə yenidən baxılacaq. No, it would be a pity for sure because I think the Bu çox təəssüf doğuran durum olardı. Avropa Şurası elə bir qurumdur ki, ölkələr bir qədər öz suverenliyindənüzləşdə gedirlər. Yəni Strasburqdakı məhkəməyə imkan verirlər ki, bəzi məhkəmə işlərilə bağlı son qərar versinlər. Sonra da bu qərarı əməl edirlər. Amma yekun qərar hər bir hökumətin özünündür ki, burada qalır ya yox. Burada qalan dövlət Aşba qaydalarını əməl etməlidir. Əgər Azərbaycan Aşba qaydalarını əməl etməsə, başqa ölkələr də olacaq ki, eynisini etmək istəyəcək. Biz bilirik ki, cənab Əliyev qərarları tək qəbul edir. Əgər o bütün şəhər tərk etməyə qərar versə, mən buna təəssüf edəcəm. I would regret it, but it's his decision. Why would uh, like Azerbaijan, you think Azerbaijan, why would Azerbaijan government not cooperate, but instead give it a reason to leave the Council of Europe? But you know, it's, it's a very clear thing. İstər idman olsun, istər siyasət, hər bir qurumda müəyyən qaydalar var. Qaydalara bütün üzvlər əməl etməlidir. Sizin də dediyiniz kimi, Azərbaycan qaydaları tez-tez pozurdu. Məsələn, deputatları pulla ələ almaq cəhdləri AŞBAN-ın nüfuzunu aşağı salmışdı və bizi çox pis vəziyyətə qoymuşdu. Amma indi biz artıq Avropa Şurası olaraq yavaş-sevar -yavaş sağalırıq. Bir dövlətdə diktatura ola bilər, insanlar mənasız səbəbdən həbs olula bilər. Bu bizim xoşumuza gəlmir, amma siz bunu edə bilərsiniz, çünki siz suveren ölkəsiz. Amma AŞBAN-ın dassopotuç ki tənqidə açıq olmalısınız. Amma bizi ölkəyə buraxmırsınızsa, şəffaf değilsinizsə o zaman siz aşbanın hörmətli üzvü ola bilməzsiniz. Azərbaycanın bu il daha bir seçki keçirəcəyi gözlənilir. Aşba müşahidə üçün dəvət olunarsa bu duruma necə təsir edəcək? Bu mənim təkbaşına verəcəyim qərar deyil. Aşbanın 46 üzvü var. Bəziləri fikirləşir ki, mənim onların hər birinə təsir imkanım var. Mənim şəxsi fikrim ondan ibarətdir ki, bu sadəcə bir qərar olmalı deyil. Bizim aramızda inam olmalıdır ki, Azərbaycan öz mövqeyini dəyişib və Aşba qaydalarını əməl edəcək. O zaman növbəti seçki zamanı, hərcətd mən başa düşmürəm bu seçkiləni. Prosedur olaraq səlahiyyətlər bərpa oluna bilər, amma bu zaman tərəflər arasında qarşılıqlı inam olmalıdır in following the rules of the country. Səfət yeni parlamentin üzvlərinə səlahiyyətlərin verilməsindən gedirələmi? The rule is normally that you this. Qayda bundan ibarətdir ki, yeni nümayəndə heyətinə səlahiyyətlərin verilməsi məsələsi ilin əvvəlində müzakirə olunur. Bəli, gələn il yeni nümayəndə heyətinin məsələsi müzakirə oluna bilər. Hı -hı. Don't you think that by not calling جناب شوابے ساده Azərbaycanlılar üçün Avropa Şurası, Avropa İnsan Hüquqları Məhkəməsi bəzən bir növ ümid yeri doğulurdu. Sizcə Azərbaycanı uzaqlaşdırmaq ümummən faydalı qərardırmı? Leaving Azerbaijan nation as well in a hopeless situation. Bu həmişə tənqid olunan məqamdır. Burada 100% cavab yoxdur. Burada ağ və qara cavab yoxdur. Hətta Azərbaycan hökuməti tərəfindən, Azərbaycan prezidenti tərəfindən insan hüquqlarının durumunu yaxşılaşdırmaq barədə bir istəy olsa, o zaman biz həmişə müzakirələrə hazırıq. Əlbəttə ki, mən Azərbaycan vətəndaşlarının Avropa məhkəməsində hüquqlarının qorunmasını istərdim. Amma Azərbaycan getdikcə daha çox Avropa Şurasının qaydalarını pozur və ölkədə daha çox siyasi məhbus yaranır. İndi ölkədə 200dən Çox siyasi məhbus var. Hər həftə siyahıya 1 və ya 2 siyasi məhbus əlavə olunur. Cuman edirəm ki, bu da ona siqnalıdır ki, Azərbaycan qaydalara əməl etmək istəmir. Azərbaycan Avropa Şurasına etimadı azaltmaqla məşğuldur. Biz bunun baş verməsinə imkan versək, o zaman digər üzv ölkələr üçün də pis nümunə olacaq. Amma hər şey ağ və ya qara rəngdən ibarət deyil. Aha. Mr. Schwabe, uh, Human Rights City. Situation... Cənab Schwabe, insan haqqlarının durumu bir gecədə dəyişmir. Sizcə Azərbaycan hökuməti hansı addım atsa, Aşqaba nümayəndə heyətinin cəlahiyyətləri bərpa olunur? What is what can be like the practical step? Human rights bir gecədə dəyişmir, amma mən Aşqaba-ya gəldikdən sonra Azərbaycanda durum ancaq pisləşir. Əlbəttə ki, biz daha siyasi məhbus görmək istəyirik we see that we have less political prisoners like released. Azərbaycan, releases... Azərbaycan deyək ki, bu məhbuslar buraxdı. Sonra nə baş verəcək? Tomorrow. <laughs> Let's say again. We speak about the war organizations. Azərbaycanla minimum gözləntimiz odur ki, AŞPA-nın qaydalarını əməl etsin, açıq olsun, bizi ölkəyə dəvət etsin, qapıları, pəncərələri açsın. Azərbaycan AŞPA qaydalarını pozdu, bizi seçkiyə dəvət etmədi. Əgər Azərbaycan bunu dəyişsə, ölkədə siyasi məhbus olmuş olsa belə, bizi onlarla görüşməyə buraxsalar, müzakirələr aparmağa buraxsalar, o zaman biz əməkdaşlıq, birlikdə işləmək üçün hazır olarıq. If not, we we have a fundamental problem and there we are not. Thank you so much Mr. Schwab. Çox təşəkkür edirəm cavablarınıza görə cənab Schwab. Mən də təşəkkür edirəm. İsaqlanıb bu pıraqlıqla burda başa çatır və bizim qonağımız Azərbaycan nümayəndə heyətinin səlahiyyətlərinin Avropa Şurası Parlament Assambleyasında məhdudlaşdırılması təşəbbüsü ilə çıxış etmiş Almaniyadan olan deputat Frank Schwab idi. Veriliş izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Verilişi bəyənməyi və paylaşmağı unutmayın. Sağ olun, salamat qalın.